Salam, hər vaxtınız xeyir. Mingəçevir şəhərinin tam mərkəzində sizə möhtəşəm bir 3 otaqlı mənzil təqdim edirəm. Mənzilimizin təmiri gördüyünüz kimi tam premium bir tərzdə təmir olunubdur. Xüsusi materiallarla işlənibdir. Ev, necə deyim də, tam belə premium tərzdə, qardaş. Bundan artıq nə deyim? Yəni gördüyünüz kimi evdə eyvanlar açılıb, həmin hissə genişləndirilibdir. Döşəmə hissə laminatdır. Xüsusi tristent yığılıbdır divar boyu. Gördüyünüz kimi çox gözəl işıqlandırma ilə də bəzədilibdir. Yəni xüsusi dekorlarla incə toxunuşlar olunub, amma xüsusi gözəllik verilib. Çılçırağımızı qeyd etmək istəyirəm. Çılçırağımız da gördüyünüz kimi premium tərzdə bir çılçıraqdır. Evimizdə və divarda, tavan hissədəki işıqları da qeyd etmək istəyirəm. Hamısı incə toxunuşlardır, amma əsaslı toxunuşlardır. Evin görünüşünə çox təsir edir. Zəhmət olmasa bu hissəni belə tam ətraflı götürün. Güzgümüzü götürün zəhmət olmasa. Gəlin. Mənzilimizin yataq otağını sizə təqdim edirəm. Yataq otağında gördüyünüz kimi xüsusi zövqlə təmir olunubdur. Divar kağızları olsun, işıqlar olsun, mebellər olsun. Bu mebeli zəhmət olmasa çəkin. Divar boyu necə mebel yığılıb, necə bir həm gözəl görüntü, həm də otağın genişliyi itməyibdir. Mənzilimiz tam təmirlidir və tam əşyalı şəkildə satılacaqdır. Yəni tam əşyalı da satıla bilər, əşyasız da, amma əşyalı satışa üstünlük verilir. Bu işıqları da qeyd etmək istəyirəm. Gəlin zəhmət olmasa. Bu isə mənzilimizdə uşaq otağı kimi nəzərdə tutulmuşdur. Dizaynla da görürsünüz. Özdə uşaq da Qalatasaraylıdır, onu da qeyd edeyim. Gəlin, zəhmət olmasa sanitar qovşaq hissəni də təqdim edək. Evdə yəni yox söhbəti ola bilməz. Yoxdur da. Yəni hansısa bir şey deyəsiniz, deyək ki, yox, elə bir söz yoxdur. Hər şey nəzərə alınıb, hər şey düşünülübdür. İndi isə mənzilin mətbəx hissəsinə keçirik. Getdik. İndi isə mənzilimizin mətbəx hissəsindəyik. Mətbəx hissədə də eyvanla ara açılıb, xüsusi bir dizayn verilibdir və çox keyfiyyətli materiallardan hazırlanmış mətbəx mebeli quraşdırılıbdır. Ən son tərzdə, ən son belə deyim də, zövqlərə uyğun şəkildə və tavandakı işıqlandırmanı da xüsusi qeyd edəcəm. Tavanda da gözəl işıqlandırılmış quraşdırılıbdır. Zəhmət olmasa bu dolabı da çəkin. Əlavə veşləri yığmaq üçün dolab nəzərdə tutulubdur və elektronik əşyaları da xüsusi qeyd etmək istəyirəm. Çünki dediyim kimi, mənzilimizin əşyalı satışına üstünlük verilir. 2 kameralı böyük soyuducu, paltar yuyan, qaz, hamısı ən keyfiyyətli firmaların materialından, ən keyfiyyətli firmaların mallarıdır. Materiallara da ki söz ola bilməz, qardaş. Daha ətraflı məlumat almaq üçün ekranda qeyd etdiyimiz nömrə ilə əlaqə saxlamanız kifayətdir. Sağ olun, salamat qalın.